Hacıqabulda istismara verilən 110-35-10 kilovoltluq qarasu yarım stansiyası ümumilikdə 10 mindən çox insanın elektrik enerjisi təchizatını yaxşılaşdıracaq. Yarım stansiyada quraşdırılan müasir tipli qurğular, mikroprosesor tipli relə mühafizə sistemi, komplekt transformator məntəqələri və nəzarət avtomatika qurğularının elementləri birləşdirilərək vahid ağıllı şəbəkələrin idarə etmə mərkəzinə qoşulub. İdarə etmə mərkəzi sayəsində qarasu yarım stansiyasından başlayaraq sayğaclara qədər elektrik şəbəkəsi onlayn rejimdə izlənilir, balansa nəzarət olunur, yarana biləcək problemlərin aradan qaldırılması üçün operativ məlumatların toplanılması, emal edilməsi, informasiya sistemlərinin monitoringi, təhlili sayəsində qabaqlayıcı tədbirlər görülür. Qeyd edək ki, Qarasu yarım stansiyası vasitəsilə Hacıqabul rayonu ərazisində yerləşən sənaye obyektlərinin ən əsası 250 min hektar əkin sahəsinin suvarma sistemlərinin enerji təchizatı həyata keçirilir. Ümumiyyətlə isə son 10-15 ildə ölkədə 150-dən artıq təyinatı üzrə yarım stansiyalar tikilib və yenidən qurulub. Qubuda yeni yarım stansiya tikilir, 330, 220, 110 kilovoltluq. Mən qeyd etməsəm ki, Bakı şəhərinin özündə hələ 330 kilovoltluq yarım stansiya yox idi. Yəni, şəhərinin özündə bu yox idi. Bu artıq tikilir. Və bundan əlavə digər bir 330 kilovoltluq yarım stansiya deyək, o artıq başdan kənarda Yaşmadadır. Yaşmadakı 330 kilovoltluq yarım stansiya tam yenidən qurulur. Bundan əlavə deyək ki, bizim ölkənin ən böyük yarım stansiyası olan Abşeron yarım stansiyası tam yenidən qurulur. Bakıdakı 110 kilovoltluq yarım stansiyaların əsas qida mənbəyi təbii ki 220 kilovoltluq yarım stansiyalardır. Bakı şəhərində son 3 ilə qədər 5 ədəd 220 kilovoltluq yarım stansiya mövcud idi. Həmin 5 ədəd deyək ki 220 kilovoltluq yarım stansiyadan 4-ü istismar müddətini bitirmişdi. Son 3 ildə Müşfiq yarım stansiyası yenidən quruldu. Badamlarda Müşfiq yarım stansiyası, Xırdalan yarım stansiyası yenidən quruldu. Hövsan yarım stansiyası yenidən quruldu və cənab prezidentin iştirakı ilə digər yarım stansiyalar kimi bu yarım stansiyanın da açılışı oldu və hal-hazırda Nizami yarım stansiyasına 222 kilovoltluq Nizami yarım stansiyasına yenidən qurma işləri gedir və tamamlanmaq üzrədir. Və bu 5 yarım stansiyadan əlavə Bakıda 220 kilovoltluq Böyükşor yarım stansiyasında açılışı oldu. Və bütün bunlar artıq 220 kilovoltluq yarım stansiyaların sayı 6-ya çatdırıldı. Və qeyd etdiyim kimi 330 kilovoltluq Qobu yarım stansiyası yenidən tikilməsi və yaxud da ki Yaşma yarım stansiyasının yenidən qurulması bizim əsas hədəflərimiz Bakıda 330 kilovoltluq dairəvi təchizat sxemində yaradılması. Hansı ki Bakıda 220-110 kilovoltluq dairəvi təchizat sxemi var və biz istəyirik 330 kilovoltluq yaransın ki daha dayanıqlı və keyfiyyətli elektrik enerjisindən təchiz edə bilək. O ki, qaldı işğaldan azad olunan ərazilərin enerji təminatına Teymur Abdullayev 2021-ci ilin sonuna qədər Qarabağdakı yarım stansiyaların böyük əksəriyyətinə xətlərin çəkilərək qoşulması işlərinin başa çatacağını deyir. Şuşada yarım stansiya tikilir, artıq orada işlər başa çatıb, başa tamamlanmaqdadır. Şuşa yarım stansiyası artıq açılışa hazırdır. 75 kilometr məsafədə, ən çatın reliefdə, dağlıq ərazidə, qarda, yəni nəzər alsaq ki, o qış fəslinə düşdü. Həmən müddətdə Şuşaya yeni xətt çəkildi, Şuşa 1 və Şuşa 2 xətti 110 kilovoltluq. Bundan əlavə 110 kilovoltluq Şükürbəyli yarım stansiyasında işlər də tamamlanmaq üzrədir. Kəlbəcər rayonunda yeni yarım stansiyanın tikilməsi, artıq orada yarım stansiyada tikilir. Murovu aşmaqdan, siz təsəvvür edin ki, insanlar Murovu maşınla keçməkdə belə əziyyət çəkirlər. Siz təsəvvür edin, orada 110 kilovoltluq xətt çəkilir. Ən çətin vəziyyətdə, sıldırımda. Artıq o, belə deyək, Murov aşırıma keçilib. 200 dayaqdan artıq 100-ü bastırılıb. Azər Enerjinin rəsmisi hazırda Qarabağda 9 yarım stansiyanın tikildiyini, onlardan 3-ündə işlərin artıq tamamlandığını deyir.